Qəhrəman Fariz. Gizir Şixəliyev Fariz Şahverdi oğlu 2016-cı il aprel döyüşlərində Talış istiqamətində gedən döyüşlərdə iştirak etmiş, eləcə də qəhrəman döyüşçümüz İkinci Vətən müharibəsində Cəbrayıl, Füzuli, Qubadlı və Zəngilanın alınmasında böyük rəşadət yolu keçmiş, Xocavənd, Şuşa, Çanaqçı kəndi uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalmışdır. Allah rəhmət eyləsin. Qartal tək düşmənə şığıdınız siz. Yüksək zirvələri siz fəth etdiniz. Aldınız Qarabağı xain düşməndən, zəfərə çatdınız arzu diləklə. Kənd-kənd, şəhər-şəhər alır torpağı, döyüşdən döyüşə yollanır Fariz. Düşmən səngərini yarıb keçirdi, keçir od alovdan, qorxu bilməyir. Zəfərlə, əzmlə irəli gedir, gedir düşmən üstə, əlində bayraq, Qarabağ elini xilası üçün keçir öz canından qəhrəman Fariz. Qaldırıb zirvəyə üç rəngli bayraq, məşəl tək bu yolda yanır, odlanır, ölümün üzünə dik baxır Fariz. Qovur diyar-diyar düşməni eldən. Əhsən igid Fariz, əhsən qəhrəman, şöhrətin yayılır elə cahana. Qisas da çağladın vətən yolunda. Talış kənd uğrunda gedən döyüşdə böyük qəhrəmanlıq yolu keçdiniz. Ən böyük tarixi yazan oldunuz. Bu yoldan dönmədiniz. Cəsur igid tək düşməndən torpağı geri aldınız. Cəbrayıl, Füzuli, Qubadlı, Zəngilan döyüşlərində düşməndən torpağı geri aldınız. Düşmənin bağrını alqan eylədiniz. Ən böyük tarixi yazan oldunuz. Döyüş yollarını əzmlə keçdin. Xocavənd, Şuşa, Çanaqçı uğrunda gedən döyüşdə düşmən gülləsinin qurbanı olur, ucalır şəhidlik zirvələrinə, ucalır şəhidlik zirvələrinə. Gedir birinciyə şəhid balası, ata həsrəti ilə yanır ürəyi, fəxrlə söyləyir, atam şəhiddir, başını köksünə sıxıb ağlayır, şəhid atası ilə o da fəxr edir, fəxrlə, qürurla atam şəhiddir, gedir birinciyə şəhid balası, arzusu, diləyi Əli balası. Başını uca tut Fərqanə xanım, vətənin yolunda ölmür igidlər, ən yüksək zirvəyə ucaldı Fariz. Yerin behişt olsun, məkanın cənnət, ay mənim elimin şəhid balası, qəhrəman Fariz, igid Farizim. Ölümün gözündə ölməz oldunuz. Ən böyük dastanı yazan oldunuz. Köçüb ürəklərə, köçüb yaddaşa, qəlblərdə, ürəkdə qalan Farizim, qəhrəman Farizim, şəhid Farizim, qəhrəman Farizim, şəhid Farizim.